Samir, yaxşı yadıma düşdü. Dünən gəlib uşaqlardan otub yemişmişsin. Sən o qədər zəng elədin, niyə gəlmədin? Həqiqə, mənim atamı bilmirsən. Atadan icazə aldım, icazə vermədi, gələnmədim da. Hə, sən atadan icazə alan vaxtında, niyə gəlib qabağına çıxıb demirsən ki, indən sonra mən səndən heç nə görə icazə almayacam. Elə deyim elə, qaqa. Elə deməsən. Elə deyim elə. Elə deməsən, bez yey də. Ə, yavaş oldana öküz, qapıyı qırmışdın az qala. Ə, bundan sonra belə də, bu nə də, uşaq kimi mavaq qoyursan, 10-da gəl, 11-də gəl, bundan sonra ürəyəm neçə destir gələcəm, ürəyəm neçə destirdə çıxıb gedəcəm, eşitdin? Ə, bu kişi də heç sonra fəsat başa düşmürük. Qaqa, sənin verdiyin məsləhədə tüpürüm, bax çöllərdə qaldım sənin üzündən, harada yatacam mən?